YouTube'daki bir trolla, Facebook'daki bir troll, Wikipedia'daki bir trolla, Twitter'daki bir troll eyni deyil. Onların davranış formaları fərqlidir. Onların öz həqiqətlərini dırnaq arasında desə dünyaya çatdırma formaları fərqlidir. İnternet evlərimizə ilk dəfə gələndə insanlar forumlarda və yaxud söhbət otaqlarında, yəni chat roomlarda öz adlarından və şəkillərdən istifadə etmirdilər. Ləqəblərdən, yəni nickname dediyimiz adlardan istifadə edirdilər və fərqli simvolik şəkillərdən, bu şəkillər hər şey ola bilər, hansısa bir prezidentin şəkli və yaxud heyvan şəkli ola bilər. Bunlardan istifadə edirdilər. Bu söhbətlər zamanı orada insanların əsas identifikasiyasına diqqət olmurdu. İnsanların nələr yazdıqlarına fikir verirdilər və sosial medialar həyatımıza girəndən bəri insanlar daha çox öz adlarını istifadə etməyə, öz şəkillərini istifadə etməyə fokuslandırlar. Bundan sonra get-gedə trolling deyilən, trollar deyilən bir kütlə ortaya çıxdı ki, bunlar internet istifadəçilərinin marjinal bir hissəsidirlər. Yəni ki, onlar kənarlarda qalırlar, çox tanınmırlar və onlar hələ də anonim adlardan istifadə edərək müəyyən publik və yaxud fərdi gizli şəxslərin paylaşımlarına filan rəylər yazırlar. Trollingin hal-hazırda iki mənası var, ortaq ictimai qəbul edilən. Birinci mənası sırf insanları alçaltmaq üçün, əsəbləşdirmək üçün və yaxud necə deyək, riqqətə gətirmək üçün yazılar yazan, onları provokasiyaya çəkən tiplərdir. İkinci mənası isə sadəcə məzələnən, belə desək, mırt tutan tiplərdirlər. Onlar satirik xəbərlər paylaşırlar, olmayan xəbərlər paylaşaraq həmin o dediyim birinci tipli trolların da vəzifəsini hərdən görə bilirlər. Amma bu sırf trollingə yeni bir anlayış kimi baxmaq doğru olmazdı. Trollingin tarixi jurnalistikanın tarixi qədər qədimdir. Mark Twain məşhur Amerikan yazar, bu da onun ləqəbi olub əslində. İlk dəfə jurnalistika ilə başlayıb bu işə və o həmin jurnalistika vaxtı satirik xəbərlər yayırdı. Yəni ki, olmuş xəbəri, faktual xəbərin müəyyən ünsürlərini dəyişməklə bir satirik xəbər hazırlayırdı və bununla da həmin xəbərlərin baş rollarında bu varlı bir şəxs ola bilər, biznesmen ola bilər, nazir ola bilər, çox güclü bir dövlət adamı ola bilər. Onları tənqid edirdi və buna görə də həqiqətən o işlədiyi bəzi iş yerlərindən, qəzetlərdən qovulub. Müasir dövrümüzün trollarına təbii ki, Mark Twain sayağı satirist demək düzgün olmazdı. Yenə də onların internetdə özünü aparma şəkilləri, bəzən çox sərt şəkildə satirik üsullara əl atması onlara hal-hazırda Mark Twainlə ortaq bir yönlərini necə də olsa demək olar ki, göstərir. Trollarla bağlı internetdə təkcə onlar belə deyək, internet fenomenləri deyirlər. Onlar həmçinin müəyyən akademik araşdırmaların bir subyektidirlər. Trollar haqqında, müxtəlif saytlardakı trollar haqqında fərqli-fərqli elmi məqalələr yazılıb. Bütün məqalələri belə desək, ümumiləşdirmək lazımdırsa, biz trollar haqqında bir-iki faktual göstəricini deyə bilərik. Məsələn, YouTube'dakı bir trolla, Facebook'dakı bir troll, Wikipedia'dakı bir trolla, Twitter'dakı bir troll eyni deyil. Onların davranış formaları fərqlidir. Onların öz həqiqətlərini dırnaq arasında desə dünyaya çatdırma formaları fərqlidir. Buna görə də biz trolların müxtəlif taktikalarını belə deyək, təyin edə bilərik. Ən çox yayılmış taktika odur ki, bir troll öz ideoloji kimliyini gizlədir və qarşısındakı özünü rəqibə hesab elədiyi və yaxud bəzən ekstremal hallarda nifrət elədiyi bir ideologiyanın üzvü kimi özünü göstərir. Məsələn, solçular özünü sağçı qiyafəsində, sağçılar solçu qiyafəsində və yaxud tamamilə başqa bir partiyanın üzvü, rəqib partiyanın üzvü qiyafəsində göstərə bilir. Xüsusilə müasir dövrümüzdə ən çox müzakirəyə səbəb olan feminizm, siyasi korrektlik, LGBT mövzuları kimi məsələlərdə adətən sağçıların daha çox trollingə baş vurduğu görülür və bəzən də bunun əksi olur.
Bunu təyin eləmək çox çətin ola bilər. Xüsusilə bir var ki, internetə yeni qoşulmuş yeni istifadəçilər, bunlar adətən ya uşaqlar ola bilirlər, ya da ki, orta yaşlı istifadəçilər, hansı ki, belə kənd yerlərində yaşayır və onlar alternativ məlumatı internetdən alırlar. Trollar onlar üçün əsl məlumata çatmaq üçün böyük bir problem ola bilər. Çünki trollar bəzən özlərini çox səmimi aparırlar. Bəzən hətta elə olur ki, çox mehriban bir dildən istifadə edirlər. Elə saytlar var ki, bu trolların profilə qoymaq üçün istifadə etdiyim orada saytlarda həmin o sayta tıklayırsan, orada tamamilə süni intellektin yaratdığı real həyatda mövcud olmayan bir insan şəkli yaranır. thispersondoesnotexist.com var məsəl üçün. Hər dəfə o sayta girəndə yeni bir profil şəkli yaranır. Trollar o şəkildən istifadə edib öz profillərinə qoyaraq real insan təəssüratı yarada bilirlər. Və bunun üçün həmin insanları tapmaq üçün, yəni həmin insanları realda tapmaq çox çətindir. Bəzən onlar hətta ekstrem satiralar eləyərək, ekstrem trollinglər eləyərək bəzi vəzifəli dövlət şəxslərinə belə deyək də sataşa bilirlər, erişə bilirlər, hətta təhqir edə bilirlər. Həmin dövlətlər bu dediyimiz trolları tapmaq üçün sosial media saytları ilə böyük leqal münaqişəyə girirlər. Çünki bəzi sosial media saytlarının öz istifadəçilərini qorumaq üçün çox ciddi qanunları var. Türkiyə kimi, Çin kimi, bəzən də Rusiya və Amerika kimi saytlar. Buna görə də sosial media saytları üçün şirkətləri ilə böyük bir leqal münaqişə burulğanına girirlər, belə deyək. Bəzən tapa bilirlər, bəzən də tapa bilmirlər. Çünki elə trollar var ki, öz izlərini çox bariz göstərir. Yəni ki, həmin bu trollun bir dənə də şəxsi hesabı da var və o şəxsi hesabında yazılan, istifadə olunan söz tipləri, elə sözlər var ki, biz məsəl üçün tez-tez istifadə edirik. Elə terminlər var ki, təzə tapmışıq, insanın dilinə dolaşır da, tez-tez istifadə edirsən. Yazı tərzindən və yaxud gündəlik istifadə elədiyi gediş-gəliş marşrutundan, paylaşımlardakı məsəl üçün hansısa küçədən şəkil çəkdirirsə, bunların üzərindən gedərək buna sosial media detektivləri deyilən bir qruplar olur. Həvəskarlar da ola bilər, professionallar da ola bilər. Məhz onlar artıq xəbərləri və yaxud paylaşımları yox, həmin şəxsləri fact-checking edirlər, fakt yoxlayırlar ki, bu insan həqiqətən də realdır yoxsa yox. Bəzi şəxslər, internet istifadəçiləri deyirlər ki, bu sırf onların ifadə azadlığına ziddir bu kimi aktlar. Onlar sadəcə siyasi aktivizm edirlər. Həqiqətən də elə ölkələr var ki, siyasi aktivizm üçün çox ekstremal hallarda buna baş vurmaq mümkündür. Amma bunun əksi də mövcuddur. Müəyyən forumlarda, bəzən də dark webdə, darknetdə irqçilər, homofoblar və yaxud digər nifrət nitqi yayan şəxslər bu trolling üsulundan çox istifadə edirlər. Tutalım, bir antifeminist deyək, bu tipdə bir troll özünü uzun müddət feminist paylaşımlar edir və özünə ciddi bir izləyici kütləsi yığır və bundan sonra başlayır feministləri yamsılamağa. Və tutalım ki, bir kontekstdən çıxarılmış bir foto paylaşır və bu fotoda zəncirə keçirilmiş bir kişi şəkli var. Və həmin bu fotonu paylaşaraq deyir ki, mən bir əsl feminist olaraq bu gün sevgilimi kafeşopa apardım və yaxud küçəyə çıxardım gəzdirməyə və s. Bu şəxsi uzun müddətdir izləyən və yaxud yenicə izləməyə başlamış bir şəxs, bu feminizmlə anlayışı olmayan bir şəxs, həmin bu trolling nümunəsindən yola çıxaraq hesab edə bilər ki, əsl feminizm budur. Və biz bu nümunələri başqa həssas məqamlara da aid edə bilərik. Məsəl üçün, heyvan sevgisi haqqında, vegetarianlar haqqında və yaxud hər hansı istənilən təhlükədə olan azlıq qruplarına bunları tətbiq edə bilərik. Və trolların məqsədi artıq, siz bu trolla inananda artıq o trollar öz məqsədinə çatmış olur. Deyir ki, hə, həqiqətən də
sosialistlər belə düşünür. Həqiqətən də tutalım ki, koronavirus bizi idarə eləmək üçün yaradılmış süni bir şeydir. Çipdir və yaxud həqiqətən də 5G siqnalları insanları öldürür, xərçəng eləyir. Bu kimi elmi olmayan, yanlış, necə deyirlər, xurafat anlayışları yaymaq üçün orta əsrlərdə kitablardan istifadə edirlərsə, indi artıq sosial media və digər bloqlar və saytlar vasitəsilə trolling üsulu ilə insanlara bu kimi xurafatı yaya bilirlər, belə deyək. Bundan əlavə mən başqa nümunələr də gətirə bilərdim. Bunları zərərsiz trolling saymaq olar. Məsələn, Türkiyədə Zaytung saytı var. Amerikada ən çox oxunan The Onion, yəni ki, soğan kimi tərcümə olunur. The Onion saytı var. Bu saytlar adətən satirik, əslində olmayan xəbərləri çatdırırlar və onların istifadə elədiyi dil həqiqətən də real jurnalistika dilinə çox yaxındır, emosiyalardan uzaqdır və elə bir dildə yazılır ki, siz bu xəbərləri oxuduqca, yəni bu saytın aludəçisi olursunuz. Amma bu saytın dilini də çox yaxşı qavrayırsınız və The Onion saytı məsəl üçün və yaxud Türkiyədəki Zaytung saytı öz saytlarının adına uyğun olaraq bir deyimlər yaratmağı bacarıblar. Məsələn, artıq real həyatda məsəl üçün elə xəbərlər çıxır ki, görürsünüz ki, insanlar həmin xəbərlərə rəy verirlər, deyirlər ki, mən elə bildim bu Zaytung xəbəridir. Yəni ki, mən elə bilirdim bu sarkazmdır, amma sən demə doğru xəbər imiş. Yəni absurdcasına doğru olan xəbərlər artıq bizdə bu effekti yaradır. Bu təbii ki, fake news'un, yəni ki, saxta xəbərlərin bir növüdür. Biz həmin bu zərərsiz trollingləri nümunə kimi təkcə saytlardan əlavə həm də ki, şouları göstərə bilərik və hansı ki, bu şoular formatca xəbər şoularına, xəbər vaxtlarına belə deyək də çox oxşuyurlar. Məsəl üçün Amerikada Trevor Noah'nın The Daily Show, günlük şou belə tərcümə olunur və yaxud John Oliver'ın həftə sonları şousu Last Week. Bu kimi şouları nümunə göstərə bilərik. Aparıcılar xəbərləri satirik şəkildə çatdırırlar və onlara əslində belə deyək, siyasi rəylər, siyasi şərhlər verirlər, bəzən də tənqid edirlər. Amma onu izləyən insan, yəni təzə izləyirsə və satiradan hələ yaxşı başı çıxmırsa, real xəbərlər kimi başa düşə bilər. Və əsas məqsəd də burada əslində odur ki, real xəbərlər formatında baş verən hadisələri tənqid etmək. Amma dediyim kimi, trollingin əsas təhlükəsi bu birinci dediyim кейsdə, yəni ki, kimisə yamsılamaqla həmin insanın belə deyim, etibarsızlaşmasına xidmət etmək, həmin və yaxud bir qrupu bir nifrət nitqinə tabe tutaq, həmin insanları hədəfləyərək onlara cəmiyyətdə bir mənfi münasibət yaratmaq, həmin bu məqsədi güdən daha təhlükəli versiyası da var və biz sosial medianı istifadə edərək bu şəxslərə istəsək də, istəməsək də rast gələcəyik. Buna görə də özümüzü maarifləndirməliyik. Maarifləndirməkdən söhbət nədən gedir? Belə bir deyim var. Don't feed the troll, yəni trollu yemləmə. Trollar bizə ilişdikcə, bəzən çünki adi şəxslər də ilişə bilirlər. Trollar bizim ideologiyamıza ilişdikcə, milliyyətimizə ilişdikcə, dinimizə ilişdikcə, bizim onlara reaksiya verdikcə həmin o trolları gücləndirmiş oluruq. Həmin o trollar biz onlara cavab verdikcə, əsəbiləşdikcə öz məqsədlərinə çatmış olurlar. Ya onların məqsədi daha sonra siz onlara söyürsünüz, tutalım, sonra göstərirlər ki, ay cəmaət, baxın, liberalların əsl üzü budur və yaxud siz əsəbləşirsiniz, sizin hər hansı bir kontekstdən çıxarılmış tweetinizi, rəyinizi filan screenshot eləyir, öz dostları arasında ya da forumları, digər trollarla paylaşır və daha sonra sosial mediada sizə qarşı bir kampaniya yarana bilər. Buna görə də biz sosial mediadan istifadə edərkən çox diqqətli olmalıyıq. Bunun da ən əsas, belə deyək, ən yaxşı yolu istifadə edəcəyimiz, sosial mediada istifadə edəcəyimiz sözləri düzgün seçməkdir.
özümüzü ifadə edərkən buna fikir verməliyik. Trollinqin qarşısını almaq hələlik mümkün deyil, amma biz təcrübəmizi inkişaf elətdirdikcə öz filtrimizi yarada bilərik və müəyyən mənada trollinqin qarşısına keçə bilərik. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.